Mən elə gəlir ki, indiki halda bu məcburi vaksinasiyanın arxasında da korrupsiya faktıdır. Dövlət hesabına alınan vaksinlər vətəndaşlarımıza pulsuz vurulur. Ancaq biz bilmirik ki, alınan vaksin sayı nə qədərdir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədrinin fikrincə, alınan vaksinin sayının bilinməməsi və tətbiqinin məcburi olduğu üçün bu məsələnin də kökündə korrupsiya dayanır. Sərdar Cəlaloğlu onu da əlavə edib ki, əgər bu vaksini alan şirkətlərin sahiblərinin kimliyinə baxsaq, bu tam aydın olacaq. Deyim ki, hükümet öz-özünü aldatmışdı Azərbaycanda güya işsizlik bu qədərdir, bu qədərdir. Sonra məlum oldu ki, hükümetin rəsmi statistikasından 10-20 dəfə artıq işsiz var. Bu bir. Bu da görənilmədən çox nəhəng sosial xərclər tələb elədi. İkincisi, təbii ki, həm də dövlət dotasiya verməyə məcbur oldu məsələlərə və s. və s. Hansı ki, məsələləri ayaq üstə saxlamaq məqsədiyle. Yəni bir tərəfdən bir rejimində yaşayırıq və dövlətin normal tutaq ki, sosial proqramlarının 30-40% xalqa gedib çatmır. Birisi bu məsələ ilə bağlı həbslər də oldu. Məsələn, koronavirusla bağlı ayrılan yardımların mənimsənilməsi məsələ və s. və s. Yəni Azərbaycanda təbii ki, indi bu yardımlar kifayət eləmir. Əhalinin normal yaşaması üçün kifayət eləmir. Hökumət mütləq birinci növbədə bu yardımları artırmalıdır, ikinci də bu yardımların xalqa çatmasına belə deyə, çalışmalıdır. Yəni bu sahədə ən azı korrupsiyaya qarşı amansız mübarizə aparılmalıdır. Mən elə gəlir ki, indiki halda bu məcburi vaksinasiyanın arxasında da korrupsiya faktıdır. Biz bilmirik Azərbaycan nə qədər vaksinalar, biliriz də bu vaksinlər dövlət hesabına alınır, vətəndaşlara pulsuz verilir. Amma biz bilmirik hansı şirkətlər bunu alır. İndiyə qədər nə qədər alıb, məsələn, bu yaxında da İlham Əliyevin Moskva səfərində Rusiyadan 250 milyon dollar dəyərində vaksin alınması ilə bağlı müqavilə imzalanıb. Keçən ildə biz vaksin alırdıq, digər ölkələrdən də vaksin alır. İndi Azərbaycan da əhalisi məlum, vaksinasiya olan ehtiyac məlum, amma baxsaq, əgər biz görəcəyik, milyard dollarlarından bu vaksina pul xərclənir. Və bu vaksinin alınıb gətirən şirkətlər kimə məxsusdur? Bunları biləndən sonra siz biləcəksiniz ki, burada həm də çox nəhəng bir iqtisadi işlər həyata keçirilir.